Hər kəs olma dostlar, yenə sizin qarşınızdayım. Bu səfər ikinci oyunumdur. İkinci oyunum yox, ikinci videomu çəkirəm. Bugün çəkdim birinci videomu, o da ki futbol idi və indi yenə də futbol oynayacağıq. Orada dönər oyunu var, şalma, DLC 26 futbol oyunu var. Yəni bu oyuna nə deyərsiniz ki, deyəndə bunlar mənim bacımın oyunudur. Getdik futbolumuzu oynamağa. Artıq qalan bir oyunumuz var idi, onu da oynayacağım. Mən yenə birinci videomda qeyd etdiyim kimi, əgər siz salım hərəkətlərini, gökkuşağıdır, Marsilyadır, ayaq salımı dönüşdür, bunları istəyirsinizsə, mənə like ataraq, dəstək olaraq əldə edə bilərsiniz. Və yorumlarda da bilərsiniz ki, hansını eləyim. Bir də ki, 2 saniyənizi ayırıb məni bir dənə bəyənin. Bəyənsiz mənə çox dəstək olmuş olur. Oyunumuz açılır. Baxaq dostlarımızdan. Yox, oynayan yoxdur. Yəni mən hesabımı da göstərim yenə görməyənlər üçün. Budur. Bəlkə rezerv takımımdır. Rezerv yenə ki deməli dostlar, videonu bir qısa böləcəm bu reklam oynamaq üçün. Dostlar, yəni reklam açsın, yəni həmişə olduğu kimi heç bir şey çıxmadı. Yəni 10 koy çıxartdıq. Belə bir dənə etkinliyimiz qalıbdı, onu tamamlayacağıq. Girək oyunumuza. Yəni bu oyunu heç bulmamışam mən. Etkinlik. Dönər. Mən belə en iyi oyuncuda oynayıram. İstəsəz super yıldızda da oynaya bilərəm. Onu yorumlarda deyərsiniz. Bu hesabla yox, mən ikinci hesabla oynayacağım. Yəni çox zəif hesabla oynayacağım. Amma asan gəlir biraz. Mən nə qədər hesabım var. Aslında bunu oynamağı istəyirəm mən. Yəni bu oyunun alışını da siz göstərə bilərəm sizə. Baxın bu oyuna 2 metr 6 santimdir. Baxın özelliklərinə də. Yəni çox qəşəngdir. Siz salonun alışını ki sizə göstərə bilərəm. Belə gedək maçımıza. Oyunumuza daha doğrusu. Baxın burada tanıyanlar var. Juninho. Onu da istəsəz alışını göstərə bilərəm. İstəməsəz yox. Belə bir hesab. Yəni çox pis hesabımızdır. Özüm istəmədim oynamaq üçün ki, mən onlar istəyir. Ancaq eləməyəsən deyil. Vallahi inşallah qazanırıq. Bu yəni belə bir fragman göstərir. Keçmək də olmur. Yine oyunumuz başlıyor. Unutmalarda ötülmələri yaxşı ola bilməz ki, bunlar hələ çox zəifdir. Mən belə oynayanda birinci videoda qeyd etdiyim kimi çox danışmayacağım, çünki fikrim yanır və oyunumu oynaya bilməm. Nəticədə də ki, ya məğlubiyyət ya da ki, bərabərlik olur. Bir hesabı mən təzə açmışam. Mənim bütün videolarımıza baxsaz, like eləsəz, çox sevinərəm.
videoda saxlanılmaz bir yaxın qaldı. Üçüncüdən zərbəcanı itirik. Xeyrini otuna qarışıq zərbə idi bu. Tiyam gəldi, top kimdə? Bizdədir. Saniye keçdilər buradan. Bir saniye ayarlayır. Davidson Sanchez yazılmadan. Bu arada sizə 8-9 mayda Orqanlar günündə yəqin ki, hədiyələr birindən verilməkdədir. Sizin məlumatlar hamısı yorumlarda bildirərsiniz. Mən şəxsən Seçan aldılar. Seçan üstündə Galatasaray logosuydu. Mən özüm satmışdım onu. Qarabağ yox idi, yoxsa Qarabağı seçərdim. Yəni Fenerbahçe var idi, Galatasaray var idi, Beşiktaş, Barcelona var idi. Ben insanın tarihçileri seçildi. Dostlar, kısa bir fasile oldu. Sanırım çok sorulursa. Benim anamın hesabı da var. Aslında orada 3104'tür. Yani orada çok oynamam ben. Ama anamın hesabında da kanal var mı? Bakın kanal sanki. Orada arada bir gelirler videolar arada bir. Arada bir gelmekte. Şimdi size başladı. İnşallah olmaz. Yok olmaz. Bakın ikinci videomu göre heyecanlandım. Yoksa özür sayın bazı video izleyerek konuşuyordu.
5-0 oldu gördüğünüz kimi hesab. Mən deyirəm ama belə zəif hesablananda süper oldu. Mən belə hədiyyələr, etkinlik yerində hədiyyələri almaq üçün eləyəm. Sensiz 5. Burada Tavros kubonu aldık. Yakın oyuncu desem bəli, səhv eləmirəmsə yapon oyuncu. Onu da götürdük. Belə etkinliğimizi də tamamlamış olduq. Gördüğünüz kimi. Bu etkinlik də qutardı. Bir də ki 2 gün 7 saat sonra gələcək etkinliklərimiz. Ve PFP'lər də tanımışam mən. Yenə də baxaq ben. Tanımışam, bunu da bitirmişdim mən. Ben bunu bitirmişəm. 400 kumark coin'sim var. Yəni bunlar niyə xərcləmişsiniz deyə sorsanız. Yəni çoxaldıb hamısını birdən açacağam. Çünki açanda yəni çıxmır. Ona görə hamısını bir yerdə açmağı planlaşdırıram. İndi isə gəlirik bura. Buradan. Və profil qoya bilməyənlər də var. Profil çox asandır. Ekstra gəlirik. Bura basırıq. Yəni buradan hər hansı bir məsəl üçün hazadı seçirik. Arxa planda məsəl üçün belensini seçirik. Beləcə dəyişdirdik. Sonra mən bunun belensini eləmişdim. Sonra belə qoyulmalar var. Məsəl üçün bunun yerinə onaylıya basırıq, qoyuruq. Deyək, bunu tələyim. Deyək, mən başlamışım. Bunu dəyişdim. Keçirdik və beləncə gördüyünüz kimi olur. Klasmanı. Bir də ki bu arxa planı dəyişdirmək. Məsəl üçün bunu istəyirik, qoyuruq, sonra dəyişdirik. Amma mən qarasını istəyirəm, qarasını qoymuşam. Favoritlərin içində aşağı da qoymaq. Məsəl üçün buradan seçirik Juninho-nu. Basıq onun üstünə keçdi favoritlərin. Bundan Neymar'ı qoymuşam. Çünki çox qəşəng oynayır. Dəqiqə dəyişdim onu. Neymar. Yani Neymar'ımız. Bu arada Batışlar çok qəşəng oynayır ama mən Neymar'ımız. Çünki bomba fit özelliği falan. Bunu dəyişdim mən. Başqasını qoymuşdum. Desem buyur. Böyle buyur. Ad dəyişmədə burada dəyişiklik yap. Burada basılı ondan sonra basılı dəyişiklik yapan olur. Buradan daha götürək oyuncumuzu. Bir de mən Ronaldinho'nun özel basımını tapmışam. Onu eləmək istəyirəm. Amma sizə göstərməyəcəm. Əgər videoya 50 like gəlsə sizə göstərə bilərəm. Göstərə bilərəm sizə. Dostlar, özel basımını da elədim. Yəni özel basımını da elədim. Yəni dediyim kimi 50 like çox oldu biraz. Yəni 10 like gəlsə sizə göstərə bilərəm. Belə baxıram. Deyəsən videomuzun sonuna gəldik. Sağ olun, sağ-salamat qalın. Sabah görüşmək üzrə. Sağ olun, hər kəs özünə yaxşı baxsın. Sabah da videolarımıza İnşallah davam edəcək. Sağ olun. Sağ-salamat qalın.